yaxınlarda məktəblərin birində bir hadisə baş verdi. Bir şagird digərini döydü. Bu hadisə ətrafında xeyli müzakirələr oldu. Bir neçə məqamı diqqətə çatdırmaq istəyirəm. Ümumiyyətlə, birinci məsələ odur ki, biz hər hansı bir hadisəyə, problemə iki cür yanaşa bilərik. Bir haray həşirlə, bir sakit, məntiqli təhlil edərək. Haray həşirlə yanaşsaq, biz bir problemi iki problemə çevirəcəyik. Onsuz da bir problem var, bir hadisə olub. Problemi problemə çevirəcəyik. Bu həll yolu deyil. Problemi problemə çevirməyək, həll edək. Bu necə olur? İkinci yolla. Məntiqlə, düşünərək, təhlil edərək. Biz nə istəyirik ümumiyyətlə? Gəlin bu hadisə barədə danışaq. Biz nə istəyirik? Biz istəyirik ki, bütün Azərbaycan ailələri, övladları təmkinli olsun, agresiv olmasın, məktəbdə nizam-intizamlı olsun, həyatda ümumiyyətlə əxlaqlı tərbiyəli olsun, böyük-kiçik yeri bilsin. Bunu hamı istəyir, bütün ailələr. İndi gəlin bu sual ətrafında düşünək və cavab tapaq. Övladımızın bu xüsusiyyətlərə yiyələnməsi üçün hansı qurumlar çalışmalıdır, kimlər çalışmalıdır? Axı biz bir şey istəmirik. Biz 10 dənə, 15 dənə gözəl xüsusiyyətin hamısının övladımızda necə deyərlər, təcəlla etməsini istəyirik. Cavab verirəm. Birinci, valideyn, ailə. İkinci, əsasların deyirəm. Məktəbə gedirsə, baxçaya gedirsə, müəllimlər. Üçüncü, ətraf mühit. Dördüncü, evdə bacı qardaşı varsa olar, ümumiyyətlə ailə mühiti. Bunlar hamısı əl-ələ verməlidir ki, bizim övladımız dediyimiz xüsusiyyətlərə yiyələnsin. Yaxşı təhsil alsın, dərs oxusun, gələcəyini düşünsün, gələcəkdə gözəl bir insan kimi cəmiyyətə çıxsın. İndi sual, həmin o konkret hadisədə ən çox kimdir müqəssir? Valideyn, yoxsa məktəbdə müəllim, yoxsa təhsil sistemi? Təbii ki, bütün bunların hamısının rolu var, şübhəsizdir. Bəlkə bunların hamısından daha çox, bəlkə həmin konkret situasiyada o aqressiya göstərən şagirdin bir aqressiv dostu var. Atası, anası heç o bilmir, onunla dostluq edir. Bəlkə ondan örnək götürüb və s. və ilaxır. Amma burada bir mühüm məqam var. Bu nədir? Baxın, müəllim çox vacibdir. Müəllim əgər öz peşəsinin dəyərini bilsə, əhəmiyyətini bilsə, şagirdlərə, tələbələrə qarşı, istər ali məktəbdə, istər orta təhsildə, mehriban olmalıdır müəllim. Müəllim ata misalıdır, valideyn misalıdır. Özüm 15 ilə yaxındır müəlliməm. Bu prinsipə riayət etməyə çalışmışam həmişə. Sinifdə 50 nəfər, 70 nəfər tələbə olsaydı universitetdə, mən 2-3 həftə ərzində tələbələrin hamısının adını öyrənirdim. Hətta gəlirdim evdə, məşq edirdim zehnimdə ki, hansı tələbə, hansı sırada oturub və adı nədir. Çünki birinci gün hamısının adını soruşurdum mən. Ki sonralar 2 həftədən, 3 həftədən sonra tələbələrə öz adı ilə müraciət edim. O da şəxsiyyət hiss eləsin özündə. Ki mən dəyərliyəm, müəllim mənim adımla müraciət edir. Bu çox vacib məsələlərdir. Nəinki bir semestr qutarır, müəllim elə tələbələrin adını bilmir. Bu düzgün deyil. Həmsinin orta məktəbdəki çox vacibdir. Amma burada ən vacib amillərdən biri valideyn məsələsidir. Niyə? Çünki övlad, uşaq daha çox vaxtını evdə sərf edir. Bu o qədər əhəmiyyətli məsələdir. Təəssüf ki, biz valideynlər bəzən bunun fərqinə varmırıq. Bizə bəzi hallarda valideyn olmaq adi bir şey kimi gəlir. Halbuki valideyn olmaq olduqca məsuliyyətli işdir və əhəmiyyətlidir. Çox əhəmiyyətlidir. İndi
Baxın, evdə valideyn övlad münasibətləri necə olmalıdır? Siz bilirsiniz ki, ümumiyyətlə, uşaq psixologiyası və təhsil psixologiyası, sosiologiyası dünyada geniş tədqiq olunan mövzulardan biridir. Məsələn, İsveçrəli psixoloq Jean Piaget Sarbon Universitetində təhsil alıb, oradan PhD alıb. Və yaxud 70-ci illərdə İngiliz sosioloqu Bernstein. Onun bir prinsipi var. İngiliz sosioloq Bernstein'in bir prinsipi var. O deyir ki, əgər valideyn övladı ilə evdəki diyaloglarını qısa konkret etsə, hövsələsiz yanaşsa onunla söhbətə, onunla geniş söhbət aparmasa, restricted code deyir buna, məhdudlaşdırılmış rəmzlərlə danışsa, həmin övlad məktəbdə özünü ifadə edə bilməyəcək. Özünü ifadə edə bilməyən uşaq məktəbdə agresiv olacaq. Özünü başqa formada ifadə etməyə başlayacaq. Məsələn, sinif yoldaşını döyəcək. Axı o danışa bilmir. Axı ona danışmağı evdə valideyni öyrətməyib. Necə öyrənir uşaq evdə danışmağı? Danışmaqla, geniş dialoglarla. Misal üçün, övlad atasına, anasına sual verir. Atası, anası biraz geniş, hövsəli ilə, ətraflı cavab verməyə əvəzinə, konkret cavab verir ki, onunla söhbət etməsin. Hövsələsi yoxdur, yorğundur və s. və ilaxır. Bəs bu uşaq danışığı harda öyrənsin? Axı, onun valideyni, onun ilk müəllimidir, ilk psixoloqudur uşağın. Və uşaq danışa bilmir. Onun leksikonunda söz az olur. O cümlə qura bilmir heç. Gəlir məktəbdə bu təsirini qoyur. Bernstein deyir bunu. 70-ci illərdə hələ. Müəllimlə danışa bilmir. Özünü ifadə edə bilmir. Mən rast gəlmişəm belə uşaqlara. Nəsə narahatdır. Nədənsə çəkinir, qorxur. Soruşuram, əzizim, niyə çəkinirsən, niyə qorxursan? Tələbələrə deyirdim ki, danışın. Qorxmayın, danışın, məşq edin bir semestr ərzində, danışmağı məşq edin. Eybi yoxdur, lap yersiz olsa da sual verin, sakit oturmayın, özünüzü boşaldın. Bax, indi bu universitetdə belədirsə, orta məktəbdə qat-qat bundan əhəmiyyətli bir məsələ. Bir də geniş danışıq tərzi var, ona deyilir elaborated code, izahlı rəmzlər. Bir sual verir övlad, uşaq, atasına, anasına və o başlayır 10 dəqiqə, 15 dəqiqə onu izah eləməyə, hövsəli ilə. Həmin 10-15 dəqiqədə uşaq nə qədər söz öyrənir, əlavə sözlər, leksikonu zənginləşir və o yenidən cəsarət tapır sual verməyə atasına, anasına. Nəticədə uşaq xeyli boşalır, həm zənginləşir, həm özünü ifadə edərək ürəyini boşaldır. Psixoloji baxımdan rahatlaşır, aqressiyası azalır. Həmin uşaq məktəbə gedəndə müəllimin də işi daha rahat olur. Müəllimləri də düşünmək lazımdır axı. Mən müəllimləri bir mənalı müdafiə etmirəm. Hər sən ki, özüm müəlliməm. Müəllimlərin də məsuliyyəti ağırdır. Şübhəsiz, bu başqa bir mövzudur, geniş bir mövzudur. Təhsil sisteminin də məsuliyyəti burada böyükdür. Əhəmiyyətlidir. Amma deməyim odur ki, valideynlər burada böyük bir iş görə bilərlər. Əgər övladlarının xoşbəxt olmasını istəyirlərsə, istəyirlərsə ki, övladları məktəbdə təhsilləri inkişaf eləsin, yaxşı təhsil alsınlar. Heç bir valideyn istəməz ki, övladı zəif qalsın. Onda xahiş olunur valideynlərimizdən, qollarını çırmalasınlar, işə başlasınlar. Ciddi əsas məsələ nədir? Hövsələli olsunlar övladları ilə, uşaqları ilə. Hövsələdən çıxmasınlar. Bax, psixoloji məsələ budur. Valideynin psixoloq olması budur. O bilsin ki, övladı ahıl yaşlı bir adam deyil. Həyata təzə başlayıb hələ. Valideyn bunu duysun, bilsin.
onun nazını çeksin, nəvaziş etsin. Əgər valideynlərimiz bu metodla övladlarına baxsalar, davranışlarını bu cür tənzimləsələr, mən əminəm ki, şagirdlərdə olan, uşaqlarda olan aqressiya xeyli dərəcədə azalacaq. Baxın, istisna halları var. Ola bilər, bütün dediyimiz şərtlər olsun, bütün dediyimiz şərtlər. Valideynin rəftarı yaxşıdır, müəllim çox mehribandır, nəvaziş edir, dostları çox, mühit yaxşıdır. İstisna halda, amma təbii olaraq xarakterizə şagird aqressivdir. O da mümkündür, ha. Bu istisnadır. İstisnalara görə qanunu pozmurlar. Qanun yerindədir. Baxın, sonda bir örnək getmək istəyirəm. Bizim sevimli Peyğəmbərimizin sevimli qızı ilə münasibətindən, davranışından, xanım Fatimə Zəhra ilə. Məşhur bir ifadədir, müraciət formasıdır. Bu tarixdə qalıb. Bir çox yerlərdə mən istinad etmişəm bu məsələyə. Ummu Əbiha deyə müraciət edirdi qızına. Atasının anası. Baxın, bir ata öz qızına bu cür müraciət edir. Qızım, mənim anamdır. Hamının yanında. Atasının anası. Belə bir müraciətdən sonra, gəlin bunu ümumiləşdirək. Bunu atalar öz qızlarına, övladlarına bu cür müraciət etsələr, baxın, övlad nə qədər sevinəcək, özünü şəxsiyyət kimi hiss edəcək və o övlad sizcə gələcəkdə aqressiv olacaq, əgər davamlı olaraq bu nəvazişi görsə evdə valideynlən, məncə olmayacaq aqressiv. Ona görə mən əziz valideynlərimizə kiçik bir müəllim kimi tövsiyə edərdim ki, bu məqama xüsusi diqqət ayırsınlar. Şagirdlərdən biri məni çox incidirdi. Direktora müraciət elədim, ailəsi ilə maraqlandım onun. Direktor mənə dedi ki, müəllim, o şagirdin atası xaricdə yaşayır. Təbii ki, mən tanımıram o ailəni. Anası buradadır. Biz anasını bir dəfə dəvət elədiyi məktəbə gəldi və anası övladına axqara demədi. Bizi günahlandırdı. Nəticəsi də budur. Valideyn övladını tənbih etməlidir, şübhəsiz. Amma tənbih etmək həmişə vurmaq aqressiv münasibətdə deyil. Bəzən sadəcə bir üzünü turşutmaqla da tənbih olur. Amma o biri tərəfdən də elə olmamalıdır ki, uşaq özünü tam sərbəst buraxsın və valideyn yalnız məktəbi müəllimi qınasın. Bu da düzgün deyil. Tənqidlər oldu, döyülən uşaqla bağlı. Mən o tənqidləri qəbul etmirəm. Razılaşmıram o tənqidlərlə. Ki biz övladımıza bunu aşlayaq ki, sən də cavab verməlisən, sən də ona aqressiv. Xeyr. Mən orada döyülən uşağın tərəfindəyəm əslində. Mənim də övladım o situasiyada ola bilərdi. Mən onda öz övladımı qınamayacaqdım. Bilirsiniz, yenə də deyirəm, istisna hallarda bu, belə bir şey var, prinsip var ya, belə bir qanun var. Prinsipin əksi olanda orada sual yaranır. Prinsipə uyğun hərəkət olanda yox. Döyülən uşağın rəftarı Quranın bir ayəsinə uyğun gəlir. Əşiddə-u aləl-küffar rəhəmə-u bəynəhum. Yaxşı insanların xüsusiyyətlərindən biri də budur ki, kafirlərə, düşmənlərə qarşı kəskindirlər, şiddətlidirlər, öz aralarında mərhəmətlidirlər, mehribandırlar. Axı o döyülən uşaq kimə qarşı aqressiv olsun, şiddət göstərsin? Öz sinif yoldaşına qarşı səhvi sinif yoldaşı edib. Ona görə mən o tənqidlərlə razılaşmıram və o valideynləri qınamıram da ki, övladlarını o cür təmkinli yetişdiriblər.